bugünlere okuduğum informasiyada bilinir ki, Özbekistan prezidenti ayrı-ayrı dövlət məmurlarının belə deyək də İliçinli dövlət məmurlarının nəzarətə götürülməsi ilə bağlı olan hərəkətlərin izlənilməsi ilə bağlı qoşuna, milli qvardiya, polisə tam hazırlıqlı vəziyyətdə olması ilə bağlı göstəriş verib. Bu narahatçılıqlar da əsassız deyil. Bildiniz ki, Qazaxıstanda da hadisələrin gedişatında dövlət təhlükəsizlik xidmətinin rəisi, digər deməli şəxslərin həbs olunması, onlar haqqında müəyyən ittihamların olunması və eyni qorxunun Özbəkistanda olması məsələsi bu əslində bir siqnal idi, bu əslində bir mesaj idi və Qırğızistan da bu məsələlərdə təkrar edirəm ki, Qırğızistan da bu məsələlərdə təsadüfi seçilməmişdi. Deməli Qırğızistan əslində çıxışımın əvvəlində dediyim kimi yeni imperialist bir düşüncə ortaya qoyulur. Demək bu günləri o kalibrin demək o nəyə nail olmaq istəyir deyir sualınıza cavab kimi deyim. Kalibrin çox maraqlı bir hünər bir sujetinə rast gəldim ki, bizdən olmayan bizə qarşıdır. Söhbət Rusiya və Amerikadan gəlir. Yəni Rusiya təzə bir təşkilat yaradırmı? Çünki əslində, bunu belə bir fikirlər səsən, Rusiya NATO kimi bir təşkilat yaratmaq istəyir. Elə bir fikirlər əslində də biz, var idi. Biraz məsələyə qlobal müstəvidən baxsaq və tərəfsiz deməli olsaq, ki, tutaq ki, bizə nə Rus yönümlü deməsinlər, nə Qərb yönümlü deməsinlər, bir ilə Azərbaycan belə deyək də, müstəvisindən baxsaq və müstəqil baxsaq, əslində Kalibrin deməli o bugünkü məlumatında böyük bir həqiqətlər var ki, çünki dünya ikiyə bölünür. Rusiya tərəfdarları və demək ABŞ tərəfdarları. Siz bilirsiniz ki, demək Rusiya 3 Pribaltika dövləti istisna yerdə qalan bütün deməli dövlətlərin içərisində dövlətlərin daxilində bu və ya digər formada demək ki özünün hərbi bazası var, qoşunları yerlir bu və ya digər formada. Məsələn Azərbaycanda bir sülh mərhəmli missiya, Qazaxıstanda tamam fərqli idi. Baykanurun deməli nəzarətə götürülməsi, digər bir tərəfdən deməli uzun illər Ukrayna ilə yanaşı Qazaxıstan həm də SSR-nin bir sınaq poligonu olub. Məsələn, Qazaxıstanda 7000 kvadrat kilometr civarında böyük bir ərazidə demək SSR-i 49-cu ildən deməli 89-cu ilə qədər 450-dən çox nüvə sınaqları keçirdi. Demək, Qazaxıstan çöllərində. Bəli, bəli. Burada 1400-dən artıq deməli nüvə başlıqları var idi ki, 95-ci ildə onları qaytardı. 1000-dən çox deməli qitələrarası ballistik 100-dən çox qitələrarası ballistik raket var idi ki, məsəl üçün onların 95-ci ildə qaytarılması ilə bağlı Qazaxıstan çox doğru düzgün bir seçim etdi. Yəni özündən kənarlaşdırdı o məsələləri, amma özündən kənarlaşdıra bildimi? Bugünkü hadisələr göstərir ki, bilmir. Çünki elmi texniki tərəqqinin inkişaf etdiyi, kosmosun da hərbiləşdirildiyi bir zamanda Baykonur kimi hazır bir stansiyanı, hazır bir mərkəzi Rusiya özündən kənara buraxmaz və Qərb, beynəlxalq aləm əslində Qazaxıstanda bu problemin olacağını illər öncə bilirdi. 2016-cı ildə deməli Almaniyanın İlim və Siyasət Fondu belə bir demək proqnoz vermişdi ki, 2021-ci ildə 2021-ci ildən sonra və 2021-ci ildə deməli bir milli ruh Qazaxıstanda daha geniş yayılacaq və sözsüz ki, bu Rusiyanı narahat edəcək. Bununla bağlı proqnozlar verilmişdi və aşağı yuxarı ilə həmin məsələlər özünü doğrultdu. Demək, Latın əlifbasına keçməsi ilə bağlı. Bu əslində ekspromt ortaya çıxan bir hadisə oldu mu sizcə, yoxsa əvvəlcədən düşünülmüşdümü? Yəni, o, tutaq ki, o maye qazın qiymətinin artırılması verilən bir qərardır. Həmin məntiqdən Azərbaycanda da yatırıq yuxudan duranda görürük ki, bizim də o bir şuramız var, tarif şuramız bizi təəccübləndirən məsələlər qoyur ortalığa. Ya benzinin qiyməti qalxır, ya çörəyin, ya filanın. Yəni, belə bir qərarlar ola bilərdi. Yəni, mən onun üçün deyirəm ki, bu ekspromt o qərara bağlı bir məsələ idi mi, yoxsa bu Qazaxıstan doğrudan da əvvəlcədən hazırlamış bir senari idi mi? Sözsüz ki, bu məsələnin üstündə ciddi şəkildə
hadisələrin gedişi onu göstərir ki, bu məsələnin üstündə ciddi şəkildə düşünülüb, ciddi şəkildə bundan planlamalar var. Bax, fikir verirsinizmi? Deməli, mən onda ölkənin daxili ilə xarici qüvvələri deyirəm. Sözsüz ki, Tokayev, Nazarbayev qara buludunu öz başının üstündən çəkməsi ilə bağlı məsələlərdə və yaxud çəkmək arzusu istəyi ilə bağlı məsələlər həm də düzdür. Yəni belə deyək də, Nazarbayev Tokayevin əlinə çox dolaşırdı mı? Bütün avtoritarlar, hər ikisi avtoritardır. Məsələn, mən bir məsələyə də çox təəssüf edirəm ki, mən bunu ötən gündə verilişlərin birində dedim. Dedim ki, çox təəssüf edirəm ki, biz deməli Nazarbayevə siyasətin axsaqqalı, böyücü, babası filan beşmikən bilə, amma adamın yaratdığı dünyanın qəbul etmədiyi bir rejimdir. Belə deyək də, tutaq ki, Səddam Hüseyin ya o Liviyanın deməli prezidenti olmuş Qəddafinin yaratdığından aşağı yuxarı biraz fərqli bir rejimlərdir də bu rejimlərdir, amma demokratik deyil, demokratiyadan imtina etmiş rejimlərdir və bu tərifə layiq hesab etməyib bu məsələlərdə. Qazaxıstanı ayaq üstə qoydu filan elədi, bəşməkən elədi. Sadə bir sual çıxır ortalığa ki, bu boyda milyardları öz nəsilinə, şəcərəsinə və eyni zamanda komandasına qazandıracaq adam, deməli ortaya bir normal, tutaq ki, bir şəhər salmamalı idi mi, ya bir bina tikməməli idi mi, ya yol çəkməməli idi mi, ya hansısa bir quruculuq, bunlar absurd bir məsələlərdir. Amma adamların mahiyyətində dururdu bir avtoritarizm, bir avtoritar, o birisi avtoritar öz başının üstündə görmək istəmərdi və bundan deməli xilas olmaq üçün sözsüz ki, mövcud hadisədən yararlandırıldı, amma etiraz aksiyası dediyim kimi insanlar özlərinin sosial problemlərinin həlli üçün çıxmışdılar. İnsanlar çıxmamışdılar. Tutaq ki, bizdə məsələn hər hansı bir ucqar bir bölgəmizi götürək, qərbində, şimalında, şərqində, cənubunda dəxli yoxdur. İnsanlar etiraz edirsə, o demək ki, bu terroristdirmi? Bu bir ikinci, 20 min ölkədə terrorist var, deyir Qazaxıstanın prezidenti. Sən necə prezidentsən ki? Və sənin hərbi, milli qvardiyan, hərbiçilərin, polisin, xüsusi təyinatlıların hamısı bir yerdə, deməli 290 minlik sənin hərbiləşdirilmiş böyük bir ordun var. Yəni, bunun 170 mini deməli ordudur. Digərdə, dediyim ki, milli qvardiya, polis və s. var axır. 290 min deməli hərbiləşdirilmiş bir qüvvəyə sahib olan bir dövlətin başçısı necə imkan verir ki, özdə 1 deyil, 2 deyil, 20 deyil. Yəni, 20 min çox böyük bir rəqəmdir. Deməli, bu blefdir, siyasi blefdir. Özünün deməli hakimiyyətinin möhkəmləndirilməsi üçün atılan bir addımdır. Mən sualımı dedim, Nazarbayev onun çox əl qoluna dolaşırdı mı? Nazarbayev, bilirsiniz necədir, heç bir gəlin evdə qaydanı ilə, qaynatı ilə bir evdə qalmaq istəmir. Bu həm də biraz şək psixologiyasından götürək də. Deməli, bu özünü belə deyək də yad, qərib, səlahiyyətsiz hiss edirdi. Yəni, əlbəttə ki, yəni o baxımdan istəyirdi ki, deməli, özü sərbəst şəkildə. Hətta Putin də dünən onun adının səhv dedi da, yəni atasının adına, yəni bax, o dərəcədə gözdən uzaq idi. Medvedevin prezidenti necə idi? Məsəl üçün, onun fikir babası, deməli, Putin idi və adam orada tam səlahiyyətsiz, belə deyək də, biraz Cizgifrin personajına oxşuyurdu. Məsələn, Tokayev, onun başının üstündə Nazarbayev eyni formatda, yəni bunu qəbul etmirdi. O, mən sizə bir demək, misalı çəkmək istəyirəm. Azərbaycanda müstəqillik o dövründə olan, demək ki, kifayət qədər yüksək vəzifədə olan şəxslərdən birini, amma adını söyləməyəcəm. Uzun illər bundan qabağın deməli söhbətidir. Bu hakimiyyətdən getmişdi. Çox ciddi bir vəzifəsi vardı adamın. Mən buna sual verdim ki, siz hakimiyyətdən ən yüksək deməli yerlərdən birini tuturdunuz. Oradan sadə xat necə görsənirdi? O dövr mən demək jurnalist kimi fəaliyyət göstərirdim. Mənə dedi ki, incimə, mən sizə deyə bilmərəm bu məsələni oradan necə görsənirdi. Sonra bizim bir səmimiyyətimiz yarandı. Elə o söhbət əsnasında üzr istəyirəm, yəni istər tamaşaçılardan və sizdən, dedi ki, şuurlu qoyun kimi. Yəni, xalqın içərisindən çıxmış adam idi. Bu, məndə bir şok effekt yaratdı. Mən dəhşətə gəldim. Ki, yəni, insan xalqın içərisindən, sadə xalqın içərisindən çıxan insan hakimiyyətin o zirvəsindən, deməli, insana, vətəndaşa baxışı bunun bu cürdür. İndi
Tokayev sadə xalqın içərisindən çıxmamışdı. Tokayev tamam fərqli deməli bir komandanın içərisindən çıxmışdı ki, o komanda deməli Nazarbayev komandası idi. Milyardlarla əhatə olunmuş, kifayət qədər korrupsiya ilə məşğul olmuş, özünün böyük bir sərvətləri və sair və axır məsələsi. Onun sadə qazaq xalqına baxdığı bizim bu deməli eks-məmurun baxdığından daha dəhşətli formada idi. O baxımdan adam özünü orada hiss edirdi və başının üstündə bir Nazarbayev kabusu var idi. Ona görə Nazarbayevdən qurtulmaq üçün şans yarandı, adam da şansdan səmərəli istifadə elədi.